Ben Kapitan Heydərovun anasıyam. Ben oğlum hakkında o kadar danışaram ki, ne bileyim, hiç yere sığmaz. Benim oğlum bir oğul idi. Ben ana oğul, birbirimize o kadar bağlı olmuşum. Evlat, bir kızım var, bir oğlum. O benim ilk gözümün bebeği olur. Her şeyim oğlum o benim. Her dəfə o başım ağrıyanda o benim yanımı yörəmi kəstirən bir evlad olubdu. Onun için o kadar darxıram ki. Can, başına dönün. İki tane körpə evladı qalıb. Aprel döyüşlərində də iştirak edib. Çox belə, nə deyim, igidi. Elə igid oğul idi ki, kaş onu bir dəfə görsəydin, onda deyərdin ki, belə bir oğul yetişdirib bu. O mənim hər şeyim idi, arxam, dayağım idi. O elə bilirdim ki, mənim qardaşım da yoxdur. Deyirdim ki, sən mənim həm qardaşımsan, həm evladımsan, elə bil bir yıxılmaz bir dağımsan. Ancaq o dağım elə yıxıldı ki, həyatı bu dağ qalxmaz. Ayın iyunun biri yaşıdır. 34 yaş olacaq. 31-i, mayın 31-i yoldaşının yaşıdır. Biri öz yaşıydı. Həmişə 31-i gedir, evdə keçirirdi. Deyirdi ki, Zərfə gəl, gedək evdə keçirək. Biri elə yerlərdə keçirirdim ki, o gəzmədi yer yoxdur. Hara gəlirdi, yoldaşının uşaqların aparırdı. Deyirdi ki, mama sən də gəl gedək. Deyirdim ki, yox, siz cavansız. Mən özüm getmirdim. Ancaq indi peşmanam ki, kaş mən də onunla gedərdim. Nə bilim, ömrü bu qədər qısaymış. 3 ay onu biz itkin axtardıq. 3 ay. 90 gündən sonra tapılıb. 3 ay, 90 gün tapılıb. Sentyabr, oktyabrın əvvəlləri idi. Gecə saat 2 idi, elimiz də gəldi, gedər idi. Başımı yerə qoydum, gördüm ki, vayınlı paltarında gəldi gözümün qabağına. Qayıtdı ki, sənin oğlun yoxdur. Tez durdum, oturdum, dedim, yox, ola bilməz. Mənim oğlum elə oğul idi ki, bütün hər yeri əyəqlə gəzərdi. Elə cəld uşaq idi ki, dedim, yox, anara heç nə, heç vaxt olmaz. Heç nə olmaz ona, mən inanmıram. O sirri özümdə saxladım. Dedim, bir də nəsə deyərəm, yozarlar ki, anara nəsə olubdur. 3 aydan sonra xəbər gəldi. Deməklə, onda mənə deyirmiş ki, həqiqi yox imiş. Şəhid olandan sonra da gətirdi, dəfn elədi. Dəfnindən də xeyli sonra gördüm gecədi, yenə yuxumda gördüm ki, gəlibdi, yuxuma gəlib. Deyirəm ki, anar, gəlmişsən, deyir, hə, mama, gəlmişəm. Deyirəm ki, anar, mən öləndə mənim gözlərimə torpaq tökərsən. Deyir, o mama, o ne demək ki, mən elə həmişə sənin yanındayam da. Oyandım, Allaha and olsun, oyandım, baxdım oyduma, baxdım bu yüzümə, gördüm ki, yoxdur. Dördüm ayağa, deyirəm ki, ay Zərfə, bu gecə anar gəlmişdi, deyirdi, öləndə gözlə torpağı tökəcəm. Axı, mənim o yeganə evladımdır, oğul evladım. Bir dənə batısı var, o batısın tək qoydu, getdi. Ümitsiz, tək qoydu, ortada getdi. Ancaq onlar bacı qardaş o qədər bir-birinə bağlı idi ki, inanırsan, batısın şəhid olmamışdan rayonda ailə qurub, rayonu keçib köçmüşdü. Bir şəhid olmamışdan bir 7-8 ay, demək elə bilmən, agah imiş. Getdi yoldaşının işi sumqata verildi. Getdi gecə ilə batsın bir günlüyə gəlmişdi iş yerindən. Gəldi, getdi gecə ilə batsın gətirdi. Dedi ki, qoy bacım da burada qalsın. Demək ki, batsın gətirdi, özü batsında yerli eləyə bilmədi. Qardaşlıq eləyə bilmədi. Mənim özümün qardaşım yox idi. Həmişə deyirdim ki, Turan, Allahdan çox razıyam ki, sənə qardaş payın olacaq. Demək. Ona da qismət deyilmiş qardaş bay. Onu da çox danışaram. Can, başına dönərəm. Bugün iki gözəl yadigarı var. Çox, iki gözəl çox. Balası var. Mən onlarla fəxr edirəm. Kubrası var, Allah Emili var. Deyirəm ki, bəlkə də mən həyatda yaş tutun, yaşamazdım. O iki uşağa görə yaşayıram. Oğlun çox hərəkətləri, davranışı, sözləri. Elə bilən ki, atası dünyaya təzədən gəlir. O cür uşaqdır. Allah kömək olsun. Allah kömək olsun. Mikrofonu götürmüşsünüz zaten. Bir qəhrəman atası bugün studiyamızdadır. Mən Kapitan Heydərov Anarın atası. Vallahi deyil, o
getdiyindən çox danışmaq olar. Uşaqlar gəlirdilər, gəlmişlər. Deyir ki, bir dəfə də deyir, o deyir, şeylərdir, deyir, düşmənə deyir, başa yemək deyir. Həmişə döyüşəndə deyir, qabaqda deyir, ən qabaqda gedən o idi deyir. Bir dəfə gəlib qabağına deyir, şeydə, o ermənilərə deyir, başa yemək. Uşaqlar dedilər ki, bəlkə komandir, şeyləsən, əyləsən, dedi, xeyr. O əyləndə dedi, hesab elə ki, düşmənə başa yemək dedi. Heç vaxt dedi, düşmənə dedi, başa yemək. Mən o oğlumun qəhrəmanlığı ilə fəxr edirəm. Mən yenə şükür eləyirəm ki, sağ-salamat nətər deyim, sağ-salamat beləncəniz ki, hər bir şey, başı, gözü, yüzü, ayağı, əli üstündə gəldi, gəldi əlimə çıxdı. Bir də Allah'a şükür eləyirəm ki, şükür Allah'a gül kimi balaları qaldı, həyat yoldaşı qaldı. Bizə bir yadigar kimi onları saxladı. Şükür Allah'a, şükür Allah'a və iki gözəl balası və xanımı bugün studiyamızdadır. Bax, bir igidin həyat yoldaşı olmaq, bir qəhrəmanın həyat yoldaşı olmaq duyğusu, istəyərdim siz danışasınız. Heydərov Anarın həyat yoldaşı, Heydərova Zərifə. Anar deyərdim nümunəvi həyat yoldaşı, nümunəvi oğul, nümunəvi ata idi. Anar uşaqla, uşaq böyüklə böyük. Biz 6 il ailəni olduq. Aprel döyüşlərinə gedəndə qızımın 3 aylıq idi. Amma onda gedəndə Anar o qədər belə özünə əmin rahatlıqla getmişdi. Amma bu 2-ci Qarabağ müharibəsinə gedəndə Anar hər şey öncədən dedi getdi. Anar bizdən vidalaşdı. Anar dedi ki, Zərifə, uşaqlarım harada danışsalar mənə fəxr eləyəcəklər. Həyatdır, bilmək olmaz, alnımıza nə yazılıb. Sentyabrın 11-i gəldi, 13-ü qayıtdı, 2 günlük. Biz sentyabrın 13-ü axıncı dəfə onunla biz vidalaşdıq. Şəhid olduğu həftə bizə gələcəkdi. Özü dedi ki, bəs gələn həftə gələcəm, gələn həftə də şəhid oldu. Cəmi 5 gün, elə bir sentyabrın 27-si başladı, oktyabrın 1-i şəhid oldu. Gecə sentyabrın 30-u bizlə danışanda yenə vidalaşaraq danışdı. Gecə 3-ə işləmiş, son danışığımız oldu. Yenə də hər danışığında o qədər, necə deyim, hərbiçilər ümumiyyətlə olurlar, heç nəyi bir üzə verən insan deyildi. Problem də olanda, nəsə çətin yolda, deyirdi, hər şey əladır. Öz bizə müqayət olun, mən burada rahatam. Yenə də son söz oldu ki, ki uşaqdan müqayət ol, mən yaxşıyam. Mən hər o zəngirəndə ağlayırdım, mənə dedi ki, niyə ağlayırsan? Dedi, müharibədəsən, dedi, öləndə ağlayarsan, mən hələ ölməmişəm. İki uşağımla müqayət ol. Allaha sənə tapışam, uşaqları da sənə. Ayağından yaralanıb sentyabrın 29-u. Amma nə qədər deyiblər, komandir çıx, çıx. Ayağından yaralsan deyib, yox, ayağında izi qalmışdır, jüqutla bağlamışdır ayağını. Yenə deyib, irəli, irəli. Düz 90 gündən sonra gəldi. Ermənilər tərəfdə postun 10 metrliyində vurulmuşdu. Biz 3 ay morqlar, xəstəxanalar, yer qalmadı axtarmadığımız. Biz yeni il bayramına o qədər hazırlaşırdıq. Ana yeni il bayramını çox sevirdi mən də. Mən evdə itkin idi. Amma onu biz şəhid olmağını yaxın buraxmırdıq. Mən demişdim ki, o qaydanda mən ona 2 dəfə ad gün eləyəcəm. Bir anadan olduğu da həmin tarixdə. Bir də anar hansı gün qayıtsa, ömrümün axına kimi 2 dənə ad gün eləyəcəm ona. Ki, yenə də Allah biz onu qaytardı. Sevdiyimiz bayramdan bir gün qabaq dekabrdan susanların əşi gəldi. Bizim bayramımız o gedən getdi. Mən nəyə qismət demişdim, amma Allah Taala nəyə qismət elədi. Anar oktyabrın biri şəhid olub, 90 gündən sonra gəldiyinə görə dekabrın olsun dəfin günüdür. Biz 2 il onu, ildə 2 dəfə ona il veririk. Mən ad günü demişdim, amma qismət elə oldu ki, 2 dəfə il veriləsi oldu. Anar kimi ailə canlı, anar kimi mərd, anar kimi dürüst. Yeganə idealım idi mənim. Mən hələ də inanmıram, yolunu gözləyirəm. Bəs onu sevəndə nə ilə görə sevmişdin? Onda ki, bilmirdin ki, qəhrəmandı, getdi. Biz anan uzaq qohumuq. Biz bir məclisdə tanış olmuşduq anarla. Allahın qisməti gəldi, olur biz üçün nişanını qaldıq. Anar postlarda, ön xətlərdə xidmət eləyirdi. 16 il yarımın zabit olub.
şehit olandan sonra 3 ay sonra mayor rütbəsi alacaqydı. Anam o kadar arzuları, niyetleri vardı uşaqlar haqqında. O kadar kızı bu il birinci sinifə getdi. Onu birinci sinifə getməyini o kadar hazırlaşırdı yola salma. Anama kismet olmadı ona bu il. Anarda ne kadar danışsaq az olar. Anar nümunəvi qəhrəmanlıq da göz qabağındadır. 2 ilə yaxındır. Onun döyüş yoldaşları, dostları, qazi dostları var. Göz qabağında da anlar necə döyüşçü olub. 200-ə yaxın ermənini məhv eləyiblər. 2 post almaqda böyük icayət görsədi. Neçə yaralı əsgər zabitləri özü xilas edib. Amma zabit yoldaşı gəlib danışır, deyir ki, anar yaralanmışdı. Biz yaxınlaşdıq ki, anara kömək eləyin. Bir üstümüzü qışqırdı yaralı vəziyyətdə ki, mənə yaxınlaşmayın. Əsgərlər orada sizi gözləyir. Mən özümüz canımı qutaracağım, siz əsgərlərə kömək eləyin. Siz bacısısınız hə? Mən atamı çox istəyirəm, atamın yolunu gözləyirəm. Sen yıkılmıştın, kolun bir ağırmıştı. Harada yıkılmıştın sen? Ha? Samakatta. Yeke samakatıydı. Hardan sürüşürdün ha sen hele? Ha? Birden yıkıldı. Aa, möhkəm ağırdı ha? Qorxmadın ki yıkılanda. İncitmedi ki seni. Ha? Canım sağ. Bak sen kahraman balasısan ha? Seni qorxmamalısan ki. Başına dönerim. Büyük bir şücayət göstərdilər və bizim ağlımıza gətirmədiyimiz bir şücayəti, qəfil o diri papaq altında yatan igitlər. Görün nə igitlərimiz, nə oğullarımız oldu ki, silkələndilər, qalxdılar, qalxdı, aslan kimi qalxdılar göydən. Və həqiqətən də qürur duyulası bir xalqıq biz. Hər şeyimizdə qürur duyulasıyıq, dərdli anımızda da bir yerdəyik, xəstəlikdə də bir yerdəyik. Mübarizədə də bir yerdəyik, sevinçli günlərimizdə də bir yerdəyik. Bu bizə dədələrdən, babalardan, genimizdən gəlmə. Bu xalqın doğrudan da hər bir saniyəsinə insan heyran qalır, hər bir vətəndaşına. Mən sizə doğrudan da təşəkkürümü bildirirəm hər şeyə görə ki, siz, mən xoşbəxtlərin xoşbəxtiyəm ki, bu xalqın nümayəndəsiyəm. Doğrudan deyirəm. O qədər xoşbəxtəm ki, Azərbaycanlı doğulduğuma görə, o qədər xoşbəxtəm ki, bizim bu qədər mərhəmətli, bu qədər böyük ürəkli xalqımız, gör, mərhəmətin böyüklüyünə baxın, adam öz canını qurban verir torpaq üçün. Mərhəmətin böyüklüyünə, bundan böyük insanın canından qiymətli nə var ki insanda? Nə var, nəyimiz var canımızdan qiymətli? Evimiz, maşınımız.
10 dənə evi satırsan, alırsan bunların bir dənə sağlamlığına, bir dənə ilik köçürməyinə kömək eləmir. 100 dənə evi yığdıq, az qala 100 evin qiymətinə bir uşağın qanına bir ampula iynəni vurmaqdan ötürü göndərdik. 100 evin qiyməti idi. 10 evin, 20 evin qiymətidir bunların hər birinə köçürülən iliyin qiyməti. Candan qiymətlidir mi? Qiymətli deyil. Heç bir qiyməti yoxdur. Görün, insan öz qiymətli canını bu torpağa fəda eləyir. İki gözəl balasının gələcəyini düşünmədən, fikirləşmədən, hətta ölümü ilə düşünür. O düşünməmək deyil. O şəhidliyi ilə onların bütün həyatını sığortaya aldı. Yenə də böyük qəhrəmanlıqdır. Mən alqışlayıram sizi. Mən sizə minnətdaram. Fəxr eləyirik sizlə. Gəldiyinizə görə minnətdaram.